Allahümme accil li veliyyikel fereç. Bu günler senin eşkinle ruhlanıram. Bu günler senin vücuduna göre qəfəsin darıxdırıcı havasına dözə bilirəm. Ey Fatimənin nazlısı, sənin ümidinlə həyatı davam etdirirəm. Allah eləsin ki, tez gələsən. Axı zülümdən sınmış ürəklər, yaşlı gözlər xilaskarın yoluna göz dikiblər. O yeganə ədalətli xilaskarsa sənsən. Bu ləqəb sadəcə sənə layiqdir. Bilirəm, hələ də böyük-kiçik arzularımızın əsiriyik. Amma boynumuza haqq qoy gəl. Axı dünya çox qarmaqarışıq olub. Savaş, savaş, yenə də savaş. Amma sən gəlsən, sülh olacaq. Sülh, sülh. Ey mənim ağam, axı uşaqlar zülm tapdağı altında xilaskara ehtiyacdılar. Günahsız uşaqlara görə gəl. Gəl, gəl ki könüllər bundan artıq şeytana uymasınlar.